Yəni, ibadətin çoxluğu insanı aldatmasın. Şeytan hər zaman insanın xüsusilə də ibadət edənin arxasında addım ba addım izləyərək məqam düşdükdə onu azdırmağa çalışır. Çünki Allahın dərgahından qovulduqda mən onların hamısını yalnız sənə ixlasla müxlis olan bəndələri çıxma şərti ilə hamısını azdıracam, yollarından safındıracam deyə vəd vermiş. Və hətta 192-ci xütbədə əleyhissalam şeytanın haqqında Allaha əmrinə itaat etməməsi haqqında danışanda Nəhcül Bəlağədə 192-ci xütbə uzundur, amma bir hissəsində belə bir hədisin kəlamın ortasındadır ki, Həzrət buyurur: "Fətəbru bima kanə min feilillahi bi iblis." Allahın iblislə necə davrandığından ibrət götürün. Yəni hədisdə Həzrət buyurur: "İz əhbətə amələhu təvil və cuhdəhul cəhid." Onun uzun-uzadı əməlini Allah heçə sandı. Bilirsinizmi niyə? Həzrət Adəmə ki ibadət et dedikdə, səcdə et dedikdə əba və stəkbara, özünü yuxarı tutdu, boyun əymədi, boyun qaçırdı və hətta Allah soruşanda ki: "Ma mənəkə iz əmərtük ən la təsküd." Sənə əmr etdikdə səcdə etməyinə mani nə oldu? "Ma mənəkə ən la təsküdə." Yəni səcdə et əmri verildikdə nədən etmədin deyə cavabı bu oldu ki: "Xaləqtəhu min tinin və xaləqtəni min narin." Onu torpaqdan, palçıqdan, mən isə oddan yaratmışsan. Mən ondan üstünəm deyə ona səcdə etmərəm kəlamını söylədi. Əleyhissalam buyurur: "Və kənə qəd abədəllaha sittətə alafi sənə." Demək, 6000 il iblis əleyhillənə və əzab Allaha ibadət eləmişdi. Həzrət Ardicə buyurur ki: "La yudra min sinini dünya ən min sinini ahirə." Bilinmir, hələ məlumdur o 6000 il ki biz ki deyirik, bu dünya iliyləndir yoxsa ığba iliyləndir. Bəzi hədislərdə var ki, yəni o dünyanın bir günü bu dünyanın 50 ilinə bərabər olacaq kimi də hədislərdə keçib bu. Yəni hələ məlumdur bu dünya ili ilə ya ahirət ili ilə, amma 6000 il ki ibadət etmişdi, amma ibadəti sonda Rəbbinə itaat etməməsi ilə, boyun qaçırması ilə. Allah Teala buyurur: "İn təkfuru əntum və mən fil ərzi cəmiyan fə innallaha ləğəniyyun." Yəni əgər siz və yerdə olan hər bir şey Allaha küfr etsə, ibadət etməsə, fə innallaha ləğəniyyun, Allah yenə də zəngin və hər bir şeydən ehtiyatsızdır. Yəni nə bizim, nə digər varlıqların ibadətinə Allahın ehtiyacı yoxdur. Amma çalışmalıyıq ki, Allah bizə verdiyi bu ömürdə Rəbbimizin əmrlərinə tabi olaq və xüsusilə də çalışaq ibadətin o mənəvi tərəflərinə diqqət edək. Yəni mühüm olan bəndə olmaqdır, Allaha həqiqi insan olmaqdır. Yəni insan ola bilər, ibadət eləsin, ona abid deyilsin, amma o abid ibadət etməyi ilə yanaşı, əgər yenə başqa əməllərlə məşğuldursa, Allahın dediyini yenə tərk edirsə, deməli o əbd məqamına, bəndəlik məqamına yetişməyib. Allahdan diləyək, Allah bizi həqiqi bəndələrdən qərar versin inşallah. Amin.